4 il öncə Ali Baş Komandanın paylaşdığı növbəti tweet. Müzəffər Azərbaycan ordusu 8 kəndi işğaldan azad edib, azad edilən kəndlər içərisində Qubadlının kəndləri də var. Zəfər çox yaxındadır. 44 günlük vətən müharibəsinin 37-ci gününə nəzər salaq. Karantin rejimi artıq həyat tərzimizə, standarta çevrilib. Uşaqlar məktəb divarlarını unutsalar da, həm də müharibənin fəsadlarından qorunmaq üçün evi sinif otağına çeviriblər. Düşmənin aldığı dərs isə döyüş meydanında davam edir. Düşmən yenə də dinç dayanmır. Gecə boyunca Ağdam, Xocavənd, Qubadlı istiqamətlərində döyüşlər gedib. Müdafiə olunan düşmən bölmələri itkilər verib. Həm şəxsi heyət, həm döyüş texnikası, həm də ərzaq ehtiyatları tükənməyə doğru gedən düşmən geri çəkilib. Qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir. Ermənistanın dırnaqarası ifadə etsək, daha bir böyük itkisi var. Sputnik Armeniya yazır ki, Qondarma Respublikanın liderinin müavini Artur Sarkisyan cəhənnəmə vasil olub. Məlumatı erməni rəsmiləri də təsdiqləyib. Növbəti tweet gəlir. Müzəffər Azərbaycan ordusu Cəbrayıl və Qubadlının daha bir neçə kəndini işğaldan azad edir. Daha böyük qələbələri hazırlaşırıq.